Salam əziz şagirdlər. Bugünkü izahımız 9-cu sinif buraxılış imtahanının qəbul tipli suallarının izahına bağlıdır. Başladıq. Choose the correct verb. modal verb. 1-ci modal feili soruşur. Nöqtələrdən sonra to gəlib. Modal feillərdə bəzilərinin sonra to gəlməz. Could-dan sonra to işlənmir. B variantında have not to olmaz hemla tun arasını heçnə girməzdi. D variantında can't to olmaz. Mustdan sonra to işlənmir. Oldu C variantı. To be able to bacarmaq, bilmək. Gələcək zaman formasındadır ki that was the nöqtələr. Burada sifəti soruşur. Sifətin dərəcəsindən söhbət gedir. Baxırıq. Həm burada artiklimiz var, müəyyəni artiklı, həm də cümləmizdə eva sözü var. Eva indiyə qədər. İndiyədək. Deməli, burada üstünlük dərəcəsi olmalıdı. Üstünlük dərəcəsi sadəcə D variantındadır. A variantı müqayisə dərəcəsidir. Past tense-də stilən ifadə yoxdur, onlar kökündən dəyişir. Worse-dəki müqayisə dərəcəsidir. Ona görə olmaz. Sonra Ağrıq 3-cü sual. A person who can't hear is deaf. Eşidə bilməyən insan deaf kəlməsidir. A variantında blind kör, C variantı idle təmbel, D variantı dumb, loud, brave, jealous, desperate. Doğru cavab B olacaq. 4-cü sual. 4-cü sualda diqqətli olun. Burada bizdən səhv variant, wrong variant soruşur. A variantında uzlaşma gözlənilib. Six French people. 6, e, altı cəmldədir, people cəmldədir. B variantı doğrudur. 10 balls. C variantı doğrudur. A few pens. A few-dan sonra cəm isim gələr demişik. D variantı səhvdir. Nəyə görə? D variantında two pieces olmalı idi. <coughs> Ona görə cavab D variantıdır. E variantı da təbii ki doğrudur. True ducklings. 5-ci suala baxırıq. Correct variant doğru. Aha. These beautiful shoes cəmdə olduğu üçün A, D y getdi. Ya B variantıdır, ya C variantı. B variantı ona görə olmaz ki, tu köməkçi feili varsa cümləmizdə bir dənə əsas xəbər olmalıdı. Bu da olmadığı üçün qaldı. who are, are these beautiful shoes? Bu ayaqqablar, bu gözəl ayaqqablar kimindir? 6-cı suala baxırıq. Preposition bölməsinə aidddir sözün bölməsinə. to be fond of ilə işlənir həmişə. I'm very fond of drinking green tea. E, yaşıl çay içməyi çox xoşlayıram fondov xoşlanmaq deməkdir. 7-yə baxaq. 7-də passive voice məçul növü soruşur. Məçul növdə baxırıq birinci cümləmizə. Advise hansı zamandadır? Keçmiş sadə zamanda. Keçmiş sadə zamanın məçul növü was və V3 felin 3-cü forması olur. Ona görə bir variant avtomatik olaraq çıxır. Daha sonra məl məlumu məçulə çevirərkən Bizə tamamlıq lazımdır ki, cümlənin əvvəlinə keçsin. Tamamlığımız mi idi, yəni obyekt aldı. Obyekt hal məçul növdə mübtəda rolunda olarkən olacaq ay. Yəni şəxs əvəzlinin addlıq formasında olacaq. Ay olan variantlar A, C, D, E variantında sildik. Qayda budur ki, was və üstəgələ feilin 3-cü forması bin burada artıqdır. A ilə D variantı arasında qalırıq. D variantında da bay dem olmalıydı. Onlar tərəfindən D variantı da getdi. Doğru cavabımız oldu A variantı. 8-ci suala baxırıq. Baxın, vergül var burada. Nöqtələr qoyulub. Bir tərəf təsdiq, bir tərəf inkar olmalıdır. Sual cümlələrlə söhbət gedir. 1-ci tərəfimizdən nöyə fikir veririk, inkarlıqdır. 2-ci tərəf demək təsdiqdə olmalıydı. Ona görə B-ni çıxdıq, D-ni çıxdıq. Sonra cümlənin xəbərinə baxmalıyıq. Met keçmiş zamanda. İndiki zaman forması metdir. 2 dənə e ilə yazılır. Deməli keçmiş sadə zamanda və met sözünün sualı nə ilə düzəlir? Did ilə düzəlir. Ona görə doğru cavab A variantı olacaq. 9-a baxırıq. These gloves bu əlcəklər cəmlik bildirdiyinə görə Z olacaq, D variantıdır, doğru cavab. İc diğer variantlara baxmaq ehtiyacı yoxdur. İc di ittihamınsı təklikdir. Z-dən sonra da isim gəlməliydi. Burada baxın, "want" da xəbərdir. Deməli, şəxs əvəzliyin adlıq forması həmişə özündən sonra xəbər tələb eləyirdi. 10-cu suala baxırıq. Fikir verin burada. Ə birinci tense formunu soruşur, yəni zamanları soruşur. Fikir veririk ifə. If-dən sonra demişik ki, gələcək zaman işlənmir. Sadə zaman gələr. Ona görə a-nı çıx, b-ni çıx. Sonra it təkdəd deyə don't olmaz, doesn't olmalıdır. C və e variant arasını qalırıq. İndi tərcüməyə baxırıq. My grandma, grandpa will work in the field sahədə mənim babam sahədə işləyəcək. Əgər yağış yağmasa olar da. Deməli burda variantımız E variantıdır. 11-ə baxırıq. 11-də uzlaşmada n number of. N number-ın xəbəri həmişə bilirik ki, nə də olur? N number-ın z number-in fərqi nə də idi? N number-ın xəbəri həmişə cəm də olurdu. Cəm isim, cəm xəbər. 3, 4. 12-ci suala baxırıq. 12-ci sualda Choose the correct variant. Doğru cavabı seçin. This waters 12-də bir səhvdir. Ona görə ki, apostrof s tək isimlərin düzəlməsində iştirak edir. Ona görə bir səhvdir. Burada s apostrof olmalı idi. Daha sonra 2 səhvdir. Zət təklik bildirirdi. Taylor apostrof s olmalı idi. 3 This books cover 3 doğrudur. 4 ours apostrofis doğrudur. Dünyada tək yeganə olan şeylər hamısı apostrofeslə düzəlir. Məsələn, ay, günəş, kainat, planet. Planet dedimsə, yəni Jupiter, Mars nəzərdə tuturam. Planet sözünün özü yox. 5, Beş, 5-dəki doğrudur. People sözü apostrof s də ola bilər, s apostrof da ola bilər. 3, 4, 5 y variantı. 13-də knowledge is power bilik gücdür, qüvvədir. Burda olacaq B variantı. The more man knows, the greater power he has. Adam nə qədər çox bilsə, o qədər də gücü çox olar. Nə qədər o qədər ifadəsidir. E, nə qədər çox bilsən, bir o qədər də gücün olar. Sadəcə bu donmuş ifadəni bilmək lazımdır. 14-cu suala baxırıq. 14-cu sualdır bax. Noktalardan sonra gəlib su sözü, vota sözü. Su sayıla bilmədiyi üçün A variantı olar, C, D variantı olar. B çıxdı. Lotdan sonra isim gəlməz. Lot of olmalı idi. Meynədən sonra cəm isim gələr. İkinci tərəfə baxırıq. İkinci tərəfdə A the plants need başqa bitkilərin ehtiyacı var. İndi Söhbət nədən gedir? Soddad sudan gedir. Deyir ki, kaktusun az suya ehtiyacı var. Little water but other plants başqa bitkilər isə çox suya ehtiyacı var. Söhbət sudan getdiyinə görə olacaq A variantı. Deyərsiz ki, C variantı, D variantı ona görə uyğun gəlmir. Söhbət sudan gedirdi, F ola bilməzdi. C variantı nəyə görə olmasın? Pat varsa fikir bir-birini bir təqzip edir. Yəni bir tərəf inkar, bir tərəf təsdiqdə olmalıdır. Bir tərəf aşağı, bir tərəf çox olmalıdır. Antonimlik olmalıdır. Ona görə uyğun gəlmədi. Doğru cavab A. 15-ci suala baxırıq. 15-ci sualda tense formunu zamanları soruşur. Bunu bilməyin ən asan yolu ondan ibarətdir ki, əgər özündən əvvəlki cümlədə nida işarəsi varsa, demək avtomatik bizim cümləmizdə bu nöqtələrin yerinə indiki davam edici zaman qoymaq lazımdır. İndiki davam edici zamanda to be üstəgəl felin 4-cü forması ilə düzəlir. Yəni am is are üstəgəl fel üstəgəl ing şəklində. İndi one of them sözünə baxırıq. One of them sözünün ə, ifadəsinin xəbəri təkd olduğuuna görə is olacaq. Deyir ki necə gözəl quşlardır, ququşlardır. Bax, onlardan biri bizə tərəf gəlir. Cried the boy oğlan qışqırdı. İndi də işarəsinə baxırğın 16-cı suala, modal felləri soruşur. Bir səhvdir, çünki has modal fel deyil, əsas feldir. De, has to olmalı idi bir çıxdıq, 2 doğrudur, hatdır, 3 səhvdir, have-dən sonra tos olmalı idi, 4 düzdür, have to. Modal fellərdə də bilirik, sualı, inkarı, have to, has to, had to-nun arasında heç bir söz girə bilməzdir. Ona görə burda doğru cavab olacaq 2 və 4. Deməli 2 və 4 hansındadır? A variantında. 17-yə baxırıq. Preposition söz önünü soruşur. To be good at-lə işlənir. Bir şeydə yaxşı olmaq, to be good at, bad at. Amovic inə mişlənir. Onda yadınızda qalsın. 18-də bağlayıcılar bölməsidir. Nöqtələrdən qabaq understand, yəni başa düşmək sözü var. Tərcüməyə uyğun hərəkət elə. They understand what I meant. Onlar başa düşdülər, mənnə nəzərdə tuturam və yaxud onlar Aşa düşdülər ki, mən kimi ilə nə, kimi nəzərdə tuturam? 1 3 olan variant olacaq C variantı. 19-cu suala baxırıq. 19-cu sualda apostrof s-dən sonra cəm isim gəlibsə, deməli bizə avtomatik cəxəb lazımdır. 1 4 A variantı. Demişik ki, uzlaşmanı götürəndə apostrof s-dən sonrakı sözə görə götürülür. O-dan isə əvvələ baxırdıq. Bu da xatırlatma olsun sizə. 20-ci sual Definition soruşur. Resist müqavimət göstərmək, güc göstərmək, b entertain əylənmək, əyləncə. Demək, burada amuse sözünü uyğun gəlir. 2C, 1B, 2C olan variant hansıdır? A variantıdır. Concentrate the, to give all your attention. Fokuslanmaq, konsentrə olmaq. 21-ci söz. Ə, test güc qüvvə deməkdir b variantı well zenginli progress inkişaf success uğur duty duty və borc 23-ə baxırıq burada article-dan söhbət gedir deməli atağod 22-yə üzr istəyirəm aha british invaded. Nöqtələr Washington in 1814. Deməli, Britaniya xalqı Washingtonu 1814-cü ildə işğal etdi. Britaniya xalqından söhbət gedir deyə burada olacaq V artiklı. İkinci səhifədə şəhərin qabağında artikl gəlmirdi, o elə C variantı. Sonra 23-də sayıla bilməyən isimləri soruşur. A variantında cloud sailor çıxdı. B variantında Idea sailor çıxdı. C variantında gold, qızıl, silver, gümüş, bu yun sailor. Sonra 24-cü suala baxırıq. Nöqtələrdən sonra obyekt adı olan əvəzlik gəlir, sonra məsdar gəlir, tulun və ya xəbər gəlir də belə deyək. Bu deməli bizdə kompleks obyektli mürəkkəb tamamlıq soruşuruq. Letdən sonra gələn xəbər to olmazdı. Maytdan sonra məcbur etmək mənasında to gəlməzdi. Askdan sonra to gəlir, üçüncü variantdır. So görmək, watch izləmək onlardan da sonra gəlməz. Əqli hissiy qavrayış bildirənlərdən də sonra to gəlmir. 25-ə baxırıq. Doğru əvəzliyi seçəndir. Nöqtələrdən sonra veri ol. Çox köhnədir. It is olar. Çünki ə, xəbərim yoxdur burada. It apostrof s is, it isn-in qısaltmasıdır. A-nı çıxdım. It's onun deməkdir və yaxud onun kiləməkdir. Bu da çıxdım. Beynəti variant arasını qalırıq. İkinci tərəfə baxırıq. It's very old, o çox qədimdir və nöqtələrdən sonra sifət plus isim gəlir. It olacaq. Onun tarixi yerləri turistləri cəlb edir. Çünki burada ağ bir dənə onsuz da xəbərimiz var. ətrə sözün xəbəri var. Əgər xəbər olmasaydı it apostrof s-i qoya bilərdik. 26-ya baxırıq paravaycıdır, tərcümədir. My neighbor comes here, give her some flower. Əgər qonşum mənim qonşum bura gəlsə, əgər gəlsə olar da C variantı. Digərləri tərcüməyə uyğun gəlmir. Zə so, baxmayaraq ki, that Q2 because çünki B variantı but ancaq, lakin tərcüməyə uyğun gəlmir. 27-də baxırıq. Miss Miss is a very good potter olar and she makes wonderful bowls xanım smith çox yaxşı dulucsudur və o çox gözəl kasalar düzəldir dulucu yəni saxtı qab düzəldən şəxs ad deyirlər doctor doctor pilot pilot third pilot you can say d variantında leader e variantında da lawyer yəni hüquqşünas 28-ə baxırıq. Positive case, yiyərlik halı soruşur. A variantında apostrof-dan sonra got gəlibsə, bu has gotum qısaltması yiyərlik halı deyil, çıxdı. B variantında that elephants, that təkdədir deyə özündən sonra apostrof s-nə olan isim tələb eləyirdi. Bu da səhvdir. C variantına baxırıq. Apostrof s-dan sonra ing-li söz gəlibsə, Bura qədər baxdıq, indi ING-li sözdən sonraya baxırıq. Əgər cümləmdə xəbər var, xəbər varsa, bu yiyəlik hal olardı. Xəbər yoxdur ki, xeyr. Ancaq bir dənə tomorrow sözü var, sabah. Ona görə deməli bu da yiyəlik hal deyil. Amma xəbər olsaydı, məsələn, burada is olsaydı və yaxud go olsaydı, bunu biz yiyəlik hal götürə bilərdik. E variantına baxırıq. Mary's brother doesn't have to doğrudur. Melinin qardaşı. E variantına baxırıq. Burda nə səhvdir? Burda apostrof. Onsuz da s apostrof veriblər. Bir də s verməlləri yersizdir. 29-da qısa cavablardı. Qısa cavablara aid testlərdim. Qadınızda qalsın qısa cavablara aid, yəni so, naizə, nor tipli qısa cavablara aid testlər olduqda baxın, yuxarıdakı cümlə təsdiqdə, sağ aşağıda təsdiqdədir. Yuxarı inkardadır, sağ aşağı inkardadır. İndi baxıram, bu inkardadır. Inkardadsa biz təsdiqi avtomatik variantdan səf kimi silirik. Sonra to həmişə təsdiq cümlə ilə işlənir. Bəni də sildik. C vət variantı arasında qalırıq. C variantında nor, yaxşı, nor uyğun gəlir, naizə də uyğun gəlir. Ondan sonra olmalıdı köməkçi fel, daha sonra mübtəda olmalıdı. Ona görə doğru cavab D variantıdır. C variantında bizdə köməkçi felimiz yoxdur. Nor du vi olmalı idi. 30-a baxırıq. 30-da vergül var, nöqtələr var, arxasında sual işarəsi var. Düzdür? Ayrıcı sual cümləsidir bu. Demək ki, belə, birinci tərəfim təsdiqlidir, biz ikinci tərəfdə inkarlıq axtarmalıyıq. Ona görə təsdiq qomanı silirəm. Daha sonra baxıram xəbərimə. Xəbərim hansı zamandadır? İndiki sadə zamandadır. İndiki sadə zamanın sualı, inkarı do does ilə düzəlir. Deməli Ya A variantıdır, ya E variantıdır. Söhbət nədən gedir? Economic news. News də təkdə olduğuna görə E variantı olacaq. Doesn't it? Elə deyilmi? Bu qədər uşaqlar. Əgər videonu bəyəndisə, like etməyi, abunə olmağı və mümkün dərəcədə paylaşmağı unutmayın. Diqqətinizə görə minnətdaram. Hər hansı bir sualınız olsa, şərh bölməsində yaza bilərsiniz. Təşəkkürlər.